Salam, hörmətli kanal izləyənlər, biz növbə-mənsimə sazlı qəsəbəsində, sazlı qəsəbənin dilikdə, sazlı qəsəbənin girişində Sarayton kilim Zeynəp tezat mərkəzi adır içəyimə sazın düz yanında, qarşısında mərkəz üzərində. 2 otaqlı evimizi də mən sizə təqdim edirəm. Xatırayın, evimizin kvadrat 56 kvadratdır. Bax, burada geniş bir koridor sistemini onu göstədimisə, rahatsına burada qarderob üçün də yığıla bilərsiz. Evimiz sol tərəfdə bir yataq otağı, sağ tərəfdə qonaq otağıdır və qonaq otağında xona studiyadır. Sağda isə burada göstədim ki sizə sanudusanata qovşağıdır. Burada gördüyünüz kimi mərmərlər də buraca sanzel e, başına. Yuxarı asma tavana təsir olunub və yeri istid polla təsir olunub. Olun. Burada duş üçün şurxası da əlavə olaraq mövcuddur burada. Yəni burada gördüyünüz kimi moykasıdır. O, e, hazırda duşu, e, duş kabinası hamısı təzədir. Yəni evdə yaşayış olmayıb. Tam hazır vəziyyətdə remont olunub. Burada e, burada da əlavə olaraq mərkəzi xanəsinin tələbi qoyulub və düşündü içində qoyulub ki, ayrı-ayrılıdı. Yəni bir-birinə müşahidə görəməsin, ümumiyyətlə səmuzə sudalmasın, onu xatırladım və yeri izolyasiya olunub və solda isə göstərdim sizə yataq otağıdır. Bax belə bir gözəl bir yataq otağıdır. Yataq otağından səbayı burada əlavə olaraq burada balkon mövcuddur burada. Balkon da xatırladım ki, yetərincə genişdir. Onu göstərdim sizə. Burada da balkonda da əlavə olaraq stol-stul qoyub rahatlıq edə bilərsiniz mərtəbə arası 8-ci binanın e, seçilən mərtəbə binanın 4-cü 5-ci mərtəbəsində yerləşən mənzilimiz ondu xatırladım. Burda da masada gördüyünüz kimi görsənərsə, görsənə. Burada da bax belə bir həyət yanı sahəsi mövcuddur ki, burada da katselər qoyulacaq. Burada uşaqlar üçün əyləncəsi düzəldiləcək burada. Ondu xatırladım sizə. Burada bas şot tik idi və burada isə kollektiv isin istis sistemi kombistən sistem, bax bura yığılıb. Ondu xatırladım sizə. Elektrik sistemə kimi çəkilib, burada hazır vəziyyətdə. Pəncərələr plastiklərdə gördüyünüz kimi hamısı bağlı plastiklərdir. Yəni ucuzdur bu evdə əla iş, işlər görülməyib. Ondu xatırladım sizə. Doğuram da aboylar, aboylar burada xatırladım ki, ən ucuz aboy, yəni 38-40 manatdan başlayaraq düz yuxarı 60 manata kimi aboylar evinə vurulur. Zəmanəti isə 22-23 manatlıq garant vurulub yerə. Burası isə yataq otağımızdır. Burada TV, elektrik xətti çəkilib, internet xətti kimi çəkilib, hazır vəziyyətdə. Kondisioner üçün də əlavə elektrik xətti çəkilib. Və burdan bir də xalid onu mən sizə görsün. Bax belə bir geniş koridor. Koridorda da gördüyünüz kimi kombi üçün əlavə isti sistem atılıb və burada isə qonaq otağıdır. Qonaq otağı da bax belə bir gözəl bir qonaq otağıdır. Xona studiyadır. İstəyirsiniz gör burdan ayırada bilərsiz və ya otağı belə də saxlaya bilərsiniz. Hazır vəziyyətdə qonaq otağımız mətbəx mebeli yığılıb, aspiratoru da, qazı da hamsı hazır vəziyyətdə. Burada moqası da moqasının gördüyünüz kimi krantlarına çıxmalı olub qoyulur. Evimiz bir də xatırladım 56 kvadratdır. 1100 manatı evimizin bu da təsəssə çıxıb real alıcılarına düzüldü də olsa məbirim olunacaq. Ətrafında məlumatınızı zəhmərinə bilərsiz. Kanalımıza abunə olmağı və də bəyənməyi unutmayın. Yeni satışa çıxma növlərlə birinci növ siz tanış ola bilərsiz. İnşallah evi olmayan insanlar Allah Taala belə gözlərbə qismət etsin.